Bakın, burada bize verip ne? Bak, F menfi 7'ni istiyor bizden. Yani F menfi 7 beraberdir. Koyruk burada. X sıfırdan büyük beraberdi, yok. Şart ödenmiş. Ona göre eksi 6'ya düşürük. S neye beraberdi? X vurulsun. Yani menfi 7 vurulsun. F menfi 6 kalır. Bir saniye. Bu sualda sefli var akı. Bu sualda sefli var. Röşermen'le ben o testi elemişim. Orada cevap menfi 10.080 almışım. Ha, Birleşik. burada büyük de sıfır olsaydı, büyük de sıfır olsaydı, onda cevap 2 çıkardı, cevap müsbet 2. O da yoktu cevaplarda. Düzgün cevap yoktu burada. Bu sual sefliği var. İşte. Sualı düz götürse cevaplarda sehvi var. Ha, eğer sual düşse. Sual düzdü. Çünkü ben onu Python'da da yığdım. Böyle menfi 10.080 aldım. Orada sadece cevapları değişmeye lazım. Neyse bakırız növbəti. Üç 315. Ha, eyni tipli sualdır. Deməli, birinci növbədə neyin eləməliyik burada? F mənfi 5-i axtarır. Düzdür mü? Mənfi 5 mənfi 2-dən böyükdür. Yox. Gəlirəm aşağı. Mənfi 5 vurulsun. F mənfi 5'in üstünde bir gələndə neçə eləyir? Mənfi 4. Sonra F mənfi 4'ü axtarıram. F mənfi 4 nəyə bərabər olacaq? Bir yenə şərt ödənməyəcək. Çöcək bura. Mənfi 4 vurulsun. F mənfi 3. F mənfi 3 nəyə bərabər olacaq? Mənfi 3 vurulsun. F mənfi 2. F mənfi 2-ni axtarsam, o da olacaq. Mənfi 2 vurulsun. F mənfi 1. F mənfi 1-i hesablasaq. F mənfi 1 artıq şərt ödənir deməkdir. Amma şərt ödənəndə də mənfi 1-in 2-yə bölünməsindən alınan tam hissə. Bölünmüş 2. O da bize ile mənfi 1'in özünü verir. Anlaşıldı mı Ece? Sonra da kıymetleri yerine yazacağız. Mənfi 1'i getirdik, yazdık bura. Mənfi 1'i mənfi 2'ye vuranda eləyir müsbət 2. Müsbət 2'ni mənfi 3'e vuranda eləyir mənfi 6. Mənfi 6'ını mənfi 4'e vuranda eləyir müsbət 24. Müsbət 24 de mənfi 5'e vuranda eləyir mənfi 120. Düşünce cevabı olur Y bende. Sonra növbəti.
317 mənim. 17 məndə 11.317 bu. Bak birinci bunu hesaplıyorum. Demeli F9 13. Şerte bakıram. 9 2'den küçüktü yok. Düşürem aşağı. Olur neçe? 9 değerli F. 9'dan biri çıkıram. 8. O birisi de olur 14. Ne olsa bizde burada Y'den asıllığı yoktu ki hiç. O zaman hiç Y'e ihtiyacımız yoktu. Ve bunun 5'e bölünmesinden alınan tam hisseni tapırız. Bak. Return kaytaran da bunu kaytarır. Sonra F 8 14 beraberdir. 8 üste gelinsin. F 7 15 bölüren 5'i F 7 15 beraberdir. 7 üstte gelsin. F 6 16. Yine bu ifadenin hamısını bölürem neye? 5'e. Sonra F 6 16. Bu da olacak. 6 ise gelsin. F 5 17 bölüren 5'e. Sonra F 5 17. 2'ye kadar hamsını hesaplamak lazım. Da düz değil mi? 5 de gelsin. F 4 18 bölür yine neye? 5'e. Sonra F 4 18. Bunu aktarırım. 4 ise gelsin. F 3 19 bölünsün 5. Sonra F 3 19 beraberdir. 3 de gelsin. F 2 20. Bölüren 5'e. F 2 20. Yine şart ödenmeyir. Düz değil mi? 2 üstte gelsin. F 1 21. Yine bölürük 5'e. Yine artık F 1, 21'i hesaplasam şart ödenir. X'i 2'ye vururam. Eliyim neçe? 2. 2'ni getirdiği burada yerine yazdım. 2'nin üstüne 2 geldi. 4, 5'e bölündü tam ise 0. 0'ın üstüne 3 gelirim. 0. 3. 3'ü 5'e bölündü alınan tam ise yine 0. Sonra 0'ın üstüne 4 gelirdi. 0, 4, 5'e bölündü alınan tam ise 0. 5'in üstüne 5 gelende 51. 5'in üstüne 0 gelende 55. 5'i 5'e bölende alınan tam eder 1. 6'nın üstüne 1 gelende 7. 5'e bölende alınan tam ise 1.
700 ise 1 gelende 8, 5'e bölünmesinden alınan tam ədəd 1. 800 ise 1 gelirəm 9, 5'e bölünmesinden alınan tam ədəd 1. 900 ise 1 gelirəm 10, 5'e bölünmesinden alınan tam ise 2. Sonra eyni şeyi 23'ün tekrarlamaq lazımdır. Anlaşıldı mı? Yani 23'ün de bu qaydını yazmaq lazımdır. Sonra daha o hissəsini yazmıram. Çünkü eyni qayda ilə yazacaqsınız. Müəllim, 318 ilə 320'ye bakabiliriz. 318 ile 320. Bəli. Baxaq. 318. Deməli, birinci baxırıq buna da. Düzdür. Bəli. 2, 3. Bərabərdir. 2, 2'den kiçikdir. Yox. Şuradan aşağı. 3 çıxılsın, 2, üstə gəlsin, F, 1, 4, düzdür mü? Üstə gəlsin nə? Bax, burada üstə gələ 5 var. Üstə gəlsin 5. Sonra F, 1, 4 axtarıram. O da olacaq neçə? 1-in 4-ə bölünməsindən alınan tam hissə 0. Gətirib burada 0 yazsaq, 3-dən 2-ni çıxıram. 1, üstünə 0 gələndə 1, üstünə 5 gələndə eləyir neçə? 6. Yəni bura olacaq neçə bizdə? 6. Bir də F1 5-i axtarıram. O elə birbaşa şərt ödənmiş olur. 1-i 5-ə böləndə alınan tam ədəd eləyir 0. İndi biz hesablamalıyıq nəyi? F. Buradan yazıram. F 6 0. Şərt ödənmir. Düşürəm bura. 0 çıxılsın 6. Üstə gəlsin F 5 1. Aha. Üstə gəlsin 5. Sonra F 5 1-i hesablayıram indi. 1 çıxılsın 5. Üstə gəlsin F 4, 2. Üstə gəlsin 5. Sonra F 4, 2-ni hesablayıram indi. 2 çıxılsın 4. Üstə gəlsin F 3, 3. Üstə gəlsin 5. F 3, 3. Bərabərdir. 3 çıxılsın 3. Üstə gəlsin F 2, 4. Üstə gəlsin nə? 5. Sonra F 2, 4-ü hesablayıram bu dəfə. 4 çıxılsın 2. Üstə gəlsin F 1, 5. Üstə gəlsin 5. İndi F 1, 5-ə hesablasam. Bu eləyir 0 bizdə. Çünki 1, 5-i də artıq hesablamışdıq. 0 gətirib bura qoysam eləyir neçə? 4-dən 2-ni çıxıram. 2, üstünə 0 gəldim. 2, üstünə 5 gəldim. 7. 3-dən 3-ə çıxıram. 0, üstünə 7 gəlirəm. 7, üstünə 5 gəlirəm. Eləyir neçə? 12. 4-dən 2-ni çıxıram. Mənfi 2, üstünə 12 gəlirəm. Eləyir 10, üstünə 5 gəlirəm. Eləyir 15. Sonra keçirəm bura. 1-dən 5-ə çıxıram. Mənfi 4. Üstünə 15 gəlirəm. 11 üstünə 5 gəlirəm. Eləyir neçə? 16. 0-dan 6 çıxıram. Mənfi 6. Üstünə 16 gəlirəm. Eləyir 10. Üstünə də 5 gələndə eləyəcək neçə? 15. Amma 15 cavabı yoxdur axı. Variantlarda.
Arada hesaplamak hatası eləmədik ki. Bu bir ha, bu tip salların demiyorlar ki hamısı mende səhv çıxıbdı. Bir dənə deyirsən, baxaq, hata yoxdur ki. Yeddinin üstünde 5, 12. 12'nin üstünde 5, 17. İkisinin çıkanında 15. Bu 16. Burada tezden 15. Düzgün cevap ne çıkıp ki burada? Hesabı. Müşemmel'im ben onu eylemişim. Düzgün cevabı almamışım. Yoktu düzgün cevap orada. Gel onu kod olarak yazar. Bilmiyorum. Yok yok. Bilmiyorum. Bilmiyorum. Ben de istedim ama cevap alınmadı. Ona göre soruştum. Belki nasıl sağlamışım. Ha, olabilir. Sualda problem. Bu tipli hamsında problem var ki yok. Bir tane bunda olabilir. Yani. Olabilir Çok cevap. oldu. %323'te de var. Röşen Bey, ben cevap 95 almışam. O cevap ama yoktu. Bu bir tane yazar baxaq. Bir de tersten o hesaplamanı aparmaq istəmirəm. Bir tane belə yazar yoxlayaq. Cevap eyni çıxsın. Düzgün cevap çıxsa deməli biz hesaplamalarda xəta eləmişik. Onu taparıq. X. Y. Hamısının üstünde 5 gəlmək var. Orada xəta eləyirik yəqin. Çünkü bu sualların hamısında birinci cevabı almışam. Sonra hesaplamanı yani oraya yazmışam da ona göre çok səhv əslində olmamalıdır. Ama yine de ister istemez gözden kaçan şeyler olur. Bir saniye yazar yok ya. İki, üç, dört, bir, Müəllim, ortası 3 dənə diye axırdı. 2 dənə qoydu. elə. Bə. Burada xəta verəcəm. Seksen beş cevabı çıkardır. Hesaplama da arası hata ediliyor o zaman. Hesaplama da sehv eden bir şey biz düzdür. Sonuncu beş tane nezara almamış ama akıl. Bak birinci buna hesabla ya. Bak bunu. Gel gel. Beraberdir. Bak 2 ile 3'ü yazdık yerine. Şerh ödenmedi. Düştü yaşadık bırak. 3 çıksın 2. Üste gelsin E. 1, 4. Düz değil mi? Üste gelsin 5. Bunu yazmışız. Növbəti dəfə F 1, 4. Bərabərdir. Şərt ödənəndə S bərabər olur nəyə? X bölünsün Y. 1-i 4-ə bölürük, tam hissəsini tapırıq. Bu 0 eləyir. Ama üstə gələ 5-i yazmamışam, unutmuşam. Aydın bu elə 5 eləyir. Mən 0 hesablamışdım. 5-i qoyduq bura, bu eləyir 11.
Aydın mı? Birinci taraf oldu 11. Geçelim ikinci taraf için. F1 5. Şərt ödənir. Olur 1'in 5'e bölünməsindən alınan tam eder. X'de yensin 5. O da eləyir 5 bizden. Hətamız buradadır. Aydın oldu mu? F 11 5. İndi bunu hesablamalıyım. 5 çıxılsın 11. Üstə gəlsin. İndi bu qayda ilə gələcəyik artıq. F 16. Üstə gələk 5. Sonra F 16. Bərabərdir. 6 çıxılsın 10. Üstə gəlsin. F 9. 7. Üstə gələk 5. Sonra F 9, 7'ni aktarırım. 7 çıxılsın. 9, üstə gəlsin. S, 8, 8. Üstə gələk 5. Sonra F, 8, 8. Bərabərdir. 8, 0, 8. Üstə gələk. F, 7, 9. Üstə gələk 5. F 7 9 bərabərdir 9 çıx 7 üstə gələk F 6 10 üstə gələk 5. Bu qayda ilə gələcək hesablanma. Aydındır? Ən sonuncuya qədər. Təsdiqlədiniz? Bəli. Mən 17 düz, bunda 13 düz. Kamal Bey. Niye? Niye? Saç demlerinden bir şey daha saç demek. Birini bilebilirsek önce. Bir daha bilebilirsek. O ikimizin bir yere yazmaklıktan diye hansı? Yok, ben bir yere yazmadım. 5'ten sonra Çok da bile gerekli artık. ne? Avaçları. Evet. 230 elemsiz. Yaxşı. Növbəti sual. Avaçları bile. Nasıl bir şey? Bu bile değil mi? Ne? Bu bile değil mi? Növbəti sual. Bu bile değil 320 zahmet olmasın. Ben 320 demiştim. 320. 320. Ben böyle de şey diyor burada. Beşli olan da değil mi? Üç diyor burada. Yirmi sen. Bayındayım. Benimki F22'ni bunları hesaplıyorum. Bir istəsiniz ayrı edeyim, qalanın öz düzeliyində. Yaxşı mı? Şərtə baxıram. Birinci şərt ödənir, yox. Burada hamısı əndə olduğuna görə şərtlərdən hər biri ödənməlidir ki, nəticə nə olsun? Doğru olsun. Birincisi ödənmirsə heç o birilərə baxmağa ehtiyac yoxdur. Düşürəm aşağı. Buradakını hesablayıram. 2 üstə gəlsin. F. Bunu buradan kəsib götürək. Burada ayrıca yazar ki yok bizim aslında da yazdım senin ki ele olabilmek soru sorusu tam bir tane soru cevabı demeli et 2 2 2 bunu aktarır demeli 2 üstte gelsin et 1 3 1 bunu aktarır tatlı. Sonra F 1, 3, 1 aktarıram. Baxıram şərt. Birinci şərt ödənir ama ikinci şərt ödənmir. 3'dən böyük deyil 5. Biz bunu sonra baxa bilərik. Sonra baxa bilərik mi? Mesela bu saat 20 var. Yok. Şərtlendir bakın.
girecekse işleyebilmeyeceksiniz. Bu Bizim sefer işte de bakalım ne yapalım. Endüstride de bir. Bu olacak 0, 4, 0. İndi F, 0, 4, 0 aktarıram. Yine de şart, bu şart ödenmeyir. Ona göre olacak 0 üstte gelsin. F, menfi 1, 5, menfi 1. Aydın mı? Sonra F, menfi 1, 5, menfi 1 aktarsam yine buradaki şart ödenmeyir. Ona göre L anlatacağım. Buradaki hesaplıyorum. Olur ne? Menfi 1 üstte gelsin. F, menfi 2, 6, menfi 2. İndi baxıram, şərt birinci şərt doğrudur, ikinci şərt doğrudur, üçüncü şərt də doğrudur. Yəni x-imiz mənfi 2-dir, şərt doğrudur. Y-imiz 6-dır, şərtimiz doğrudur. Mənfi 2-dir, şərtimiz doğrudur. İndi bunu hesablayıram. F, mənfi 2, 6, mənfi 2. Burada da cəmi axtarırıq da, şərt ödənəndə bu cəmi axtarırıq. Toplasa eləyəcək müsbət 2. Gətirək bir qiyməti qoyaq burada yerinə. 2-nin üstünə mənfi 1 gələndə eləyəcək 1. Bu da eləyəcək bizdə 1. Sonra üstünə 1 gələndə 1 eləyir. Bu eləyir bizdə 2. Artıq 1-in üstünə 1 gələndə 2 eləyəcək. 2-nin üstünə 2 gələndə neçə eləyir? 4 eləyir. Deməli, birincinin qiyməti oldu neçə? 4. Sonra keçirəm ikinciyə. F 3, 3, 3. Bərabərdir. Şərt doğru deyil birinci şərt. Ona görə ikincini icra edirəm. Olur 3. De gelsin. F 2, 4, 2. Tamam. F 2, 4, 2 ne hesaplayıram? Bakalım. Birinci şərt doğru değil. İkinci şərt doğru değil. Üçüncü şərt hiçbir doğru değil. Olacak 2 üstte gelsin. F 1, 5, 1. İndi F 1, 5, 1'i hesaplayıram. F 1, 5, 1 ne olacak bizde? Yine şart doğru değil. Buna göre Y 5'ten büyük olmalı. Ona göre olacak 1 üstte gelsin. F 0, 6, 0. Aa, 0, 6, 0 artık şartı ödenmesi demek olacak. Çünkü her üçü doğrudur. Onları inecek, onları toplayacak. 0 seyirek, 6 seyirek, 0. Ne şey eləyir? 6. Getirip 6'ını burada yerine yazıram. 1'in üstüne 6 gelende eləyir 7. 7'nin üstüne 2 gelende eləyir 9. 9'un üstüne 3 gelende eləyir 12. Demek ikinci taraf oldu 12. Bir de üçüncünü aktarıram. Bu da olacak. F 4, 4, 4. Yine şart ödenmiş. Bak burada X'dı, bu Y'dı, bu Z'dı da. X ile Z 2'den balaca olmalıdır. Y de 5'den büyük olmalı ki hamsa eyni vakti ödensin, şart doğru çıksın. İşlemi sen ne karşılıklar? Hareket okşarlı. Bakın yok. Bizi başa çıkmışım. Bir de evvel sizlerin sorunları. Yarış. 4 üstte gelsin. F, 3, 5, 3. İndi F 3, 5, 3'e hesaplayacağım. Neçe eləyir? 3 üstə gəlsin. F 2, 6, 2. Yenə şərt ödənmir. Çünki X-dan Z 2-dir. 2, 2-dən kiçik deyil. Onda olacaq. F 2, 6, 2 bərabərdir. 2 üstə gəlsin. F 1, 7, 1. F1, 7, 1'i hesaplayalım. Olacak 1. İşte gelsin 7, işte gelsin 1. Çünkü şart ödenir. X 2'den küçüktü. H. 7, 5'ten büyüktü. H. 1, 2'den küçüktü. H. Bu eliyor bize 9. 9'un üstüne 2 gelene çeliyiz. 11. 11'in üstüne 3 gelen daha 14. 14'ün üstüne 4 gelen de 10. 8. Bu da eləyir bizdə 18. Və indi işin pis tərəfi oldu ki, biz bir də bunu hesablamalıyıq. F 4, 12, 18.
Anlaşıldı? Yerine kıymetler yazacağız. Şerh ödem bir. Olacak 18. İste gelinsin. F 3 13 17. Bu kaydının azala azala geleceği. Aslında müəyyən qanuna uyğunluq tapmaq olar. Sonra növbəti 17 olacaq. Bak burada növbəti olacaq F 3 13 17 bərabərdir. 17 üstə gələk F 2 14 16. İndi hesablayıram F 2 14 16'nı. 16 üstə gəlsin F 1 15 15 belə alınacaq. Sonra F1, 15, 15 bərabərdir. 15 de gəlsin. F0, 16, 14 alınacaq. Sonra növbəti addımda F0, 16, 14 bərabərdir. 14 de gəlsin. F, mənfi 1, 17, 13 alınacaq. Sonra ha, bunu oynayalım şimdi. Nedir Müəllim cavab nə çıxdı burada? hələ ki bir şey çıxara bilməmişik. Bir saniyə. F 3 13 17. Bunu hesabladıq ki F 2 14 16 olacaq. Sonra F 2 14 16 bərabərdir. 16 üstə gəlsin. F 1 15 15. Sonra növbəti addım. F 1 15 15 bərabərdir. 15 də gəlsin. F 0, 16, 14. Sonra F 0, 16, 14 bərabərdir. 14 də gəlsin. F mənfi 1, 17, 13. İndi F mənfi 1, 17, 13. Bunu hesablayıram. 13 de gelsin. F, menfi 2. 18, 12. Sonra F, menfi 2. 18, 12. Bunu hesablasa neçə olacak? 12 üstə gelsin. F, menfi 3. 19, 11. F, menfi 3. 19, 14. Ve 11 sorry. Bərabərdir. 11 üstə gəlsin. F. Mənfi 4. 20. 10 alınacaq. Bax bu proses belə uzun davam edirdik də. İndi biz müəyyən bir yerə qədər gəlmişik. Artıq qanuna uyğunluq tapa bilərik özümüz üçün. Bu elə bir gələcək. Sonra 10 olacaq. Sonra 9, 8, 7, 6, 5. 4, 3, 2. Bura qədər gələcək. Artıq bir də bax bu da azala azala gəlir. Bu da azala azala gəlir. Mənfi 5. Sonra olmalıdır mənfi 6. Sonra olmalıdır mənfi 7. Sonra olmalıdır mənfi 8. Mənfi 9. Mənfi 10. Mənfi 11. Mənfi 12. Mənfi 13. Bura qədər gələcək. Bu da artır. Bak, bunların ikisinin cəminə fikir verin. Bu ikisinin cəmi sabitdir. 30'du bak. Bu bir artanda bu biraz alır. Bu bir artanda bu biraz alır. Bu bir artanda bu biraz alır. Aydın necə? Yani ikisinin cəmi neçə edir? 30, 30, 30, 30, 30, 30, 30, 30, 30. İndi en son burada gələcəyik, dayanacağıq və biz axtarmalıyıq nəyi? F
A 1, menfi 13, daha doğrusu F menfi 13, sonra bu olmalıdır 19, daha doğrusu 29 ve en sonuncusu da olur 1. Bunu aktarırız. Bu da şartların her üçü ödenir. Bak bu da ödenir, bu da ödenir, bu da ödenir. Onda onları toplamak lazım gelecek. Toplayanda da ben neyi topluyorum? Menfi 13'den 30'u topluyorum da. Eliyor neçe? 17. Yani bu olacak 2'nin üstüne 17 geleceğim. Eliyece 19. Sonra bu olacak 19'un üstüne 3 geleceğim. 22. 22'nin üstüne 4 geleceğim. Eliyece 26. 26'nın üstüne 5 geleceğim. 31. 6 geleceğim. 37. 7 geleceğim. 44. 8 geleceğim. 52. 9 geleceğim. 61. 10 geleceğim. 71. 82. 94. Böyle böyle gelir 100 yukarı. Sonra 94'ün üstüne 13 gelende 107. 107'nin üstüne 14 gelende 121. 121'in üstüne 15 gelende 136, 136'nın üstüne 16 gelsem. 152, 152'nin üstüne 17 geldim. 169, üstüne de 18 gelirim. İnşallah ki sert bir şey dememişik. 170, 187. Var mı öyle bir cevap? He var. B variantında var. Aydındı. Biraz uzundu. Ama netice çıkarma var yani. Sadece uzun olmasına sebep oldu ki buna alışasız hesaplama kaydasına. Sonra İki. 22 Ben önümde değilmiş. program fragmenti icra olunduqda hansı nəticə çap olunur deyir. A-nı verib 7, B-ni verib 11. Baxıram bura 7, bu da 11. 7 11'e beraberdi yok. Düşürəm aşağı. Deməli F 7 11 bunu aktarıram. Şərt ödənənə qədər bunu icra eləyəcək də. 7 üstə gəlsin F 7 10. N-dən birinci çıxdı sadəcə. İndi F 7 10'u aktarıram. Bərabərdir. Yine şart ödenmir. 7 10'a beraber değil. Ona göre aşağıdakini icra edelim. 7 üstte gelsin. F 7 9. Növbəti dəfə 7 9'u hesablayıram. Yine beraber değiller. Şart ödenmir. 7 üstte gelsin. F 7 8 olur bu dəfə. Növbəti attım. F 7 8 aktarırım. Beraberdir. 7 üstte gelsin. F 7 7. Növbəti addım F77'ni hesablayanda baxıram ki X ile N beraberdir bu dəfə bir-birinə. Yəni 7'ni 7'ye inirəm. Vururam. Eləyir 49. Neçə dənə 7 var burada? Bak 49'un üstüne 7 gəlirəm. Eləyir 56. Sonra 56'un üstüne 7 gəlirəm. Eləyir 63. 63'ün üstüne 7 gəlirəm. Eləyir 70. 70'ün üstüne 7 gəlirəm. Eləyir 77. Düzgün cevab olur B bəndik. Tam başa düşdük. Ben. Size şey yoktu, testler vermiştim de. Testten bol ne var abi burada? Ha? Testten bol ne var burada? Bilmiyorum. Oh. Ne işin var? Sınav hansı bir sınav grubu olur?
Yaklaşık işte. El test biri kol kababa işte. Nasıl Test biri natural adet değil. Hem Samsun'dan var. tanıdık? Ümumi sınavda. Sonra neyse? Sağlar neyse? 26 mı? Yirmi altı. 27. Yirmi altı ile gitti. Hamsun'da da bu en tipli sorular kalacak. İlk kursiyalar biraz çatın olur. Elediler mi başa düştü esas mesela? Ha? Ben. Hayır. Şimdi bak. G6'nı hesaplamak lazımdı. X'in yerine koyduk 6. 6 birden küçük değil yok. Düşürelim else. Eks alıyor. 6'nın kubu çıkılsın. G5. Şimdi G5'i hesaplıyor. Yine bu şart ödenmiyor. Ona göre olacak 5'in kubu çıkılsın. G4. Yine G4'ü hesaplıyorum. 4'ün kubu çıkılsın. G3. Sonra G3'ü hesaplıyorum. 3'ün kubu çıkılsın. G2 eleyecek. Sonra G2'ni hesaplıyorum. 2'nin kubu çıkar. G1 eleyir. Sonra G1'i hesaplıyorum. Yine şart ödenmir. Birbirinden küçük değil. Onda 1'in kubu çıkılsın. G0'ı hesaplıyoruz. Ve en sonunda G0 hesaplanır. G0 olur 0'ın kvadratı. O da eleyir bizde 0. 1'in kubu 1 eleyir. 0'ı çıkan da neyledi? 1. 2'nin kubu 8'di. 1'in çıkan da neyce eleyir? 7. 3'ün kubu 27'di. 7'sin çıkan da neyce eleyir? 20. 4'ün kubu 64'tü. 20 çıkan da 44. 5'in kubu 125'ti. 44'ün çıksa 81 eliyor diye sen sen söylemiyorsun. Ben 81 Aha, 6'nın kubu da 216'dı. Çıkaram 81'ini. 55. 21'den de eliyim. 8'in çıksa 13. 135 varyantı. Başa düşülmeyen bir şey var. Sonra. Yirmi yetti. Of. Ne çalıyor bu? Bu kalitesi 30% ile yok 30% ile alfa bir sesin zemi 42 adettir. Yani olan ederdiğin 40% tamam. Neçe faizini, neçe faizini? 30% ile alfa bir hissesinin zemi 42 olan ederdiğin 30, demek 0,3x üstte gelsin. 6'da 1x beraber olacak. Neyse de. sonun altı. 0,6 yok. 6'da 1 hissesi değil. 6'da 1x.
Gerisi sana de hesaplı. Sıkılmadan hiçbir şey yok. Hadi bir tane kapatacağım. 14 ile kesir şekli. Hadi Ben de kesir şekli düşünüyorum yaz. ama. Şimdi bak birinci bunu hesaplayalım. F 5 3 4 koyduk yerine. 5 3'ten küçük değil, yok. Şart ödenmir. Ona göre düşüremez bunu. Olacak ne? Z üstte gelecek. 4 üstte gelsin. F 4 4 2 4'ün üstüne 1 geldi. 4 elədi. Z'den de 1'i çıktı. Elədi 3. Şimdi bunu hesaplayacağım. F 4 4 3 beraberdir. Yine bu şart ödənmir. Ona göre yazıram. 3 ise gelsin. F 3 5 2. Bir nöbet attım. F 3 5 2'ni hesaplayacağım. Birinci ödənir. 3 5'ten küçükti. İkinci ödənmir. Y 5'ten büyüklüğü yok. Ona göre yine aşağıdaki yeri ayırıyorum. 2 üstte gelsin. F 2, 6, 1. Şimdi F, 2, 6, 1'i hesaplayacağım. Neçe eləyir? Birinci şart doğrudur, ikinci şart doğrudur, üçüncü şart doğrudur. Demek bunların cevabını tapacağım. 2 üstte gelip, 6 üstte gelip, 1. Neçe eləyir? 9. Doğru 9. Şimdi B'nin kıymetini hesaplayacağım. F, 4, 3, 2. Şart ödənmir. Düz değil mi? X'ten küçük değil, yok. Ödenmiş şart. Ona göre olacak. 2 üste gelsin. F 3 4 1. Şimdi F 3 4 1'i hesaplayacağım. Birinci şart ödenir. 3 4'ten küçükti. He. 4 5'ten büyüktü, yok. Yine ödenmiş şart. Ona göre devam. 1 üste gelsin. F 2 5 0. Nöbete attım da 2, 5, 0'a hesaplayacağım. Eylül 0 üstte gelsin. F, 1, 6, menfi 1. Şimdi F, 1, 6, menfi 1'i hesaplasam. Birinci şart ödenir. İkinci şart ödenir. Üçüncü şart da ödenir. Deməli, olacak 1 üstte gelsin. 6 üstte gelsin. Menfi 1. Eylül 6. 0'ın üstüne 6 gelsem eylül 6. 6'ın üstüne 1 gelsem eylül 7. 7'nin üstüne 2 gelsem eliyor 9. Demeli bu 9 oldu. B'nin kıymeti. A'nın kıymetini tapmak için 9 üstüne 2 geldim. 11. 11'in üstüne 3 geldim. 14. 14'ün üstüne 4 geldim. 18 eliyor. Demeli şimdi burada veri for i in range B'den A'ya kadar, yani 9'dan 18'e kadar. Sonra da şart verip 3'e kalıqsız bölünenleri neyinirəm? Topluyorum. Onda bunlar hansılardır? 9, sonra 12, sonra 15, sonra 18'de, ama 18'in özünü götürə bilmərəm. 9'un üstüne 12, 21 üstüne de 15 gələndə 36 edir. Düzgün cevap olur 36. C variantı. Bayaqkindən bu daha rahat oldu, elə bil. Növbəti sual. Tekrar Tekrar 330 mu? Tekrar 3 bucağın bir 330. tane daha. Bir tane tamam Yok. mı? Uzunluk konserleri şahar olurdu. El. Çünkü bu el olsun. Değil yarım senden 4 santimetre olarsa uzunluğu tabi 10 cidde. 4 olsun. Radyosu verip eli verip 4. Fili verip 3 ve buradan da 12.
Sonra. Hangi? 330 Ha. 350'ye sonra 331. Evet. 330. Bunlar Hamza'ya intikli sorular da. Bak birinci növbədə J5-i hesablamalıyıq. Gəlirəm, düşürəm bura. Şərt ödənir? Yox. Bunu da aşağıdakını icra eləyəcəyik. S. Deməli S nəyə bərabər oldu? A 5 vurulsun B 5-ə. Üstə gəlsin J 4. Sonra J 4-ü hesablayıram. Bərabərdir. A 4 vurulsun B 4. Üstə gəlsin J. Sonra J3'ü hesablayıram. A 3 vurulsun. B 3 üstə gəlsin. J2'ni hesablayıram. Sonra J2 bərabərdir. A 1 vurulsun. B 1 üstə gəlsin. J0'ı hesablayıram. Sonra növbəti addımda J0'ı hesablayıram. A Müəllim. Bəli. Orada A3'den sonra A2 olmalıdır. C2'de beraber de A2 burak B2'yi üstte gele G1'e. Ha. Olmalı değil. J1 beraberdir. A1 vurulsun. B1 üstte gelsin. J0. Yine J0'ı hesaplayanda J0'a hesablayanda şərt ödənir. S bərabərdir x sayı, yəni 0'a. Burada bu x'i, bu m'di, bu da n'di. Həm hər hamısında elədi. Bu x'i, bu m'di, bu da n'di. Bu x'i, bu m'di, bu da n'di. Düzdür. X, m, n. X, m, n. Hamısında belədir. İndi gəl buradan başlayaq ən aşağıdan işləməyə. A1. A1'i hesablayanda nə edirik? Buradadır. X da 1'dir, M də 1'dir. Düzdür. 1'i 1'ə vurdum. Elədi neçə? 1 vurulsun. B1'i hesablayıram. 1'i 1'ə böləndə tam ədəd eləyir elə 1. Üstünə gəldin 0. Neçə eləyir? 1. Növbəti addım. Keçirəm bura. A 2 verib. 2 verib. M də 2'dir. X də 2'dir. 2'ni 2'ye vuranda elədi 4. 2'ni 2'ye böləndə alınan tam ədəd elədi 1. Üstünə gəlirəm 1. Neçə eləyir? 5. Növbəti addım. A 3 hesablayırıq. A 3 hesablayanda M də X dəyər X nədir? 3'dür. 3'ü 3'ə vuranda neçə elədi? 9. B 3 hesablayıram. 3'ü 3'ə böləndə tam ədəd eləyir 3. Daha doğrusu 1. Üstüne gəlirəm 5. Neçə elədi? 14. Sonra A4-ü hesablayıram. Yenə də 4, 4. 4, 4-ə vuranda 16. Vurulsun 1. Üstüne gəlsin 14. Eləyir neçə? 30. Və ən sonuncu. Bu da 5'ti, bu da 5'ti, bu da 5'ti. 5'i 5'e vurdum. 25. Vurulsun 1. Çünkü 5'i 5'e böləndə 1 alınır. Üstə gəlsin 30. Bərabərdir nəyə? 55'e. Deməli düzgün cavab olmalıdır bizə nə? 55, yəni Y variantı. Tam başa düşüldü. Növbəti sual. Otuz bir.
Burada ödəmir axı süre. Bərabərsizlikdən. Deyir ki, baxın, mən 3-dən çəkəm. 4 sıfır kvadratı, kiçik bir sıfır iki kvadratları. Ama aç da. Muxtasar mücrünün aç hamsundaki iki bərabərliyin bir tərəfinə sonra həll edə bərabərsizlik. Birinci hesablayırıq J3-ü. J3. 3 birdən kiçikdir. Hə. Deməli bunu hesablamalıyıq. A3 vurulsun B3. Baxın eyni tipli şeydir görürsünüz. Üstə gəlsin J2. Sonra J2-ni hesablayıram. A2 vurulsun B2. Sadəcə buradakı hesablama dəyişib. Fərqli tərəfi oldu bir dənə. Üstə gəlsin J1. Yenə şərt ödənilmir. J1-i hesablayıram bu dəfə. A1 vurulsun B1. Üstə gəlsin J0. İndi J0-ı hesablayanda şərt ödənilmiş olacaq. A4 üstə gəlsin A B0. Bunu hesablayırıq. Gəlin də ən başa işləyək. Bu M-dir. Bu N-dir. Düzdürmü? Bu da X-dir. Birinci bunu A4-də hesablamaq istəyirəm. A4-də hesablayanda gətirib burada M-in yerinə 4, X-in yerinə 0 yazacağım. 0-ı 4-də vuranda eləyir neçə? 0. Keçirəm buna. A. İndi bu B-nin qiymətini hesablayıram. N-də 0-dır, X-də 0-dır. 0-ın üstünə 0 gələn neçə eləyir? 0. O da bərabər olacaq. 0 üstə gəlsin. A 0. A 0 yenə 0 verəcək. Çünki X-də 0-dır, M-də 0-dır. Vuranda 0. Deməli, J 0-mız 0-dır. Sonra gəlirik bura. Bu M-dir, bu N-dir, bu da X-dir. A-mız olur. X vurulsun M-ə. Yəni neçə? 1. B-miz də olur. 1 üstə gələk 1. Neçə, yəni neçə? 2. Üstə gəlsin neçə? 0. Cavab elədi 2. Sonra qalxıram yuxarı. A-2-ni verir. A-2-miz neçədir? Deməli 2 vurulsun 2 olacaq da. X vuraq M-dir. 2-ni 2-yə vururam. 4. B-2-miz nə olacaq? 2-nin üstünə 2 gəlirəm. O da eləyir 4. Üstünə gələk 2. Neçə eləyir? 18. Növbəti addım. A3. 3-ü 3-ə vuranda eləyir 9. 3-ün üstünə 2 gələndə də eləyir neçə? 5. Üstünə də gəlirəm neçə? 18. Bərabər olur. 45 üstə gəlsin 18. O da 63. Düzgün cavab olacaq 63. Siz ən kiçik qiymətini seçdiniz. 63 yoxdur axı. Bəli. Siz ən kiçik qiymətini seçdiniz dərəcə olaraq. 90 Dərəcə dərəcə. olaraq olmaz. Qiymət olaraq mənfi 1. Mənfi bir hissə qalır. Mənfi 1'i 270 derece. Başqa almıyor. Sıfır almıyor. Bunu üstten koydum. Üstten 90'da aldım. Biz burada neyse hesaplamada sərfə yol verdik. Yine baka. Belki B3 hesaplayanda. Ay 3 3 3 3 gelende 5 eləmir axı 6 eləyir. Bu 3 bu n'dir, bu da x'dir. Burada da n ile x'i toplamalıyam. 3 ile 3'ü topladım. Elədi neçə? 6. 6'nı 9'a 54. Bunu niye böyle yazmışam? Üstüne de 18. Yani neçə eləyir? 72. Göre 72 cevabı var. Ha, var. B variantı. Başa düşüldü mü? Bunlar prosa elədi ki, bir dənə hesablamada yüngülvari xəta eləsəz, cavab gedir. Sonra. Sual yoktur. Ali. Evet. Bir tane zahmet olmasa 339'a bakabiliriz. Bakarız.
Heh. Bax, bunu kısaca qayda kimi yadımıza saxlayaq bu tipli testlərdə. Deyir ki, verilmiş fraqment üçün blok sxem qurduqda şərh blokundan ən az neçə dəfə istifadə edilər? Ən az neçə dəfə istifadə olunar deyirsə, if-i bir de elif-i sayırsız və salam. Neçə dəfə olacaq? 2 dəfə. Else baxmırsınız. İflərin ve eliflərin sayını tapırsınız və salam. Ben bu şey alınmadı. Faiz. Baxarım İki. Aydın oldu. Bu arada ayarlayabilirsin. Yani Nöbet sual. Sizi gözlerim. Ne oldu sen bana? bir daha deneyim. Yani iki yer daha aldım. Mənim səsim gəlmir yoxsa? Dörde bakabiliriz. 44 baxaq. Mende de 44'ü. Bax. Burada i'nin qiymətləri nədir? İ bərabər deyil. 1, 2, 3, 4, 5, 6. Burada i'nin qiymətləri nədir? 0, 1, 2, 3, 4, 5. Deyir ki, eğer i'ni 2'ye böləndə qala 0'a bərabərsə kantoni, əks halda topla. Və ikisi de i olduğuna görə birinci i sadəcə dövrlər üçün bizə lazım olacaq. Çünki i'nin qiymətləri burada dəyişəcək təzdən. Tutaq ki, bak, i'nin bir qiymətində düşürəm aşağı. Buradaki i 0'dan 5'e qədər bütün qiymətləri alır. Artıq i'nin qiymətləri dəyişir də olur 0, 1, 2, 3, 4, 5. Sonra qalxır təzdən dövr başa çatandan sonra bu dövrdən çıxır təzdən gəlir bu dövrə. 2 qiymətini götürür. 2 qiymətini götürəndə yenə burada i'nin qiymətləri nə edəcək? Dəyişəcək. Yəni çöldəki sadəcə dövrlərin sayı üçün bizə lazımdır. 1, 2, 3, 4, 5, 6 dəfə dövr var. Və biz nələri topluyuruq? Əgər cüt olursa kontinuidir. Yəni dövrün özünə geri qaytarır. Əgər tək olursa onları topluyuruq. İndi bu ədədlər arasında tək olanlar hansılardır? 2-ni 4-ü 0-ı sildim. Qaldı 1, 3, 5. Onda yazaram bunu. 1 üstə gəlsin 3, üstə gəlsin 5. Neçə dəfə dövr eləyir bu? 1 üstə yerə 3 üstə yerə 5-i neçə dəfə hesablayırıq? 6. 6 dəfə. Bunu da vururam nəyə? 6'ya. 6'ını 9'a vuranda eləyir 54. Tam başa düşüldü. 15 tane yazmış ha. Aha. Gel. Sıfır. Aha. Şimdi sonra kesin bakalım. Bir tane de ikinci bölüm. Faiz olsun. Bir tane yazdım. Zal çıkıyor. Bakarım. Ben 11'in nasıl geldi? Ben yazdım. Ben 11'in. Sonra? Altı. 46. 56. 56. Nasıl düz tapıştı bunu? Dostum neyse. Dört Bak. tapıştı. Burada i'nin kıymetleri nedir? İ beraberdir. 0, 1, 2, 3, 4, 5. Düz değil mi? J'nin kıymetleri nedir? 0, 1, 2, 3, 4, 5, 6. Bak, i'nin 0 kıymetine j'nin bütün kıymetlere uygun gelir. Öyle bir 0, 0, 0, 1, 0, 2, 0, 3, 0, 4, 0, 5, 0, 6. Düzdür. I 0 kıymet alanda j bu kıymetlerin hamısını alır. Yani 0'ı neye vururam? 0'a, sonra 1'e, sonra 2'ye, sonra 3'e, sonra 4'e, sonra 5'e, sonra 6'ya topluyorum bunları. Sonra aynı şeyi 1 için eləyirəm. 1'i 0'a vururam, 1'i 1'e vururam, 1'i 2'ye vururam, 3'e vururam, 4'e, 5'e, 6'ya vesaire.
Eyni qaydanı bunun üçün də, bunun üçün də, bunun üçün də, bunun üçün də təkrar eləməliyəm. Elə deyil. Onda mən qısaca bunların hamısını toplayıb, bunların da hamısını toplayıb bir-birinə vursam olar. Bəli. O zaman belə bir şey eləyərəm də mən. 0 üstə yerək, 1 üstə yerək, 2 üstə yerək, 3 üstə yerək, 4 üstə yerək, 5. Vuraram nəyə? 0 üstə gəlsin 1, üstə gəlsin 2, üstə gəlsin 3, üstə gəlsin 4, üstə gələk 5, üstə gələk 6. Və salam. Toplayanda bunların şey eləyir. 3, 3, 6, üstünə 4 gələndə 10, üstünə 5 gələndə 15. Burada neçə olur? 3, 6, 10, 15, 21. Deməli, 15-i 21-ə vururam. O da neçə bəlçü? 20-nə 15-ə vuranda 300. 315 eləyir deyəsən, elə mi? Bəli. A bəndi. Sonra? 57 mən. 57. Nədir bu 57? Bu da bir dəqiqə atacaq proqram bizi. Daha iyi, təzə link atmayacağım. 57 Ona bayaq bakın. dediyimdir. İfləri elifləri sayırıq. 1, 2, 3, 4. 4 tane 4 olacak. Yani şart blokundan 4 defa istifade edeceğiz. Bunu diyemem demedim Göze bakacağım. Sonra gelsin. ben. Evet. Metin. Saat 11'iydi ya. 11'e 20'de inmiştim. Saat 12'ye ben. Sonra neçə? Qaldı burada neçə? Altmış altı.